yakınlarınızı ondan özel gününde sevindirin. Aspetrov 5 fərqli nominalda kart təqdim edir. 50 və 100 manatlıq premium yanacaq kartı, 50 və 100 manatlıq 92 markalı yanacaq və 50 manatlıq dizel yanacaq kartı. İndi isə sizi istifadə qaydalarıyla tanış edəcəm. Premium 50 manatlıq kartdan bir dəfə istifadə eləmək olar. Premium 100 manatlıq kartdan isə 2 dəfə istifadə eləmək olar. 50 manatlıq 92 markalı yanacaq kartından isə 2 dəfə istifadə eləmək olar. 100 manatlıq 92 markalı yanacaq kartından isə 3 dəfə istifadə eləmək olar. Və ən son, 50 manatlıq dizel kartından isə 2 dəfə istifadə eləmək olar. Aspetrol daim inkişafa doğru.